İsmailov Eldar Məhərrəmoğlu, Sevda Süleymanova Fətəli qızı. Bu gün biz 13.14-də Eldar Mahmudov Ağır Cinayətlər Prokurorluğunda izahat verib çıxanda 13.14-də çıxdı. Orada gedi gördü, dedi ki, nətərdir sənin üçün 5 ildə həyatımızı, 5 ildə həyatımızı məhv edibsən. İndi həyat sənin üçün nətərdir. Gəlmisən izahat verməyə, başına şax saldı, maşından mindi, qaçdı, getdi. 92U 868 qara rəngdə BMW oturdu, qaçdı, aradan çıxdı. Belə bir ki, 5 ildir Mahmudovun qurbanları heç bir yerdə əncam çəkilmədi. Bizim başımıza gətirdiyi onlara adam qalmadı, heç bir nəticəsi olmadı. Özümüz dedektiv kimi getdik, onu tutduq. Respublika prokurorunun ağır cinayətlərdə izahat verəndə, onun əmisi oğlu deyəsən, onun əmisi oğlu tutulub və ona qarşı onu çağırmışdılar. Saat 13.14-də oradan çıxdı. 868 BMW oturdu, qaçdı. Heç səsini də çıxartmadı. Bax, belə üzbəüz tüpürdük ona. Üzbəüz tüpürdük, söydük. Və sonra o qaçdı, getdi. Dalınca da ona qarğı söylədi. Lənət oxuduq, getdi.